Hər birinizi salamlayıram əzizlərim. Hər birinizin keçmişlə bağlı bir xatirəsi var. Uşaqlığınızla bağlı bir xatirəniz var. Mənim də xatirəm, mənim baba yurdum, ata yurdumdur. Bu evdə mən dünyaya gəlmişəm və mənim anam bu evin hardasa 35-40 yıl olar ki, bu evin gəlinidir. Buranı mən sökməyə heç əlim gəlmir, çünki burada mənim o qədər xatirələrim var. Nənəli, babalı günləri, uşaqlıqları. Amma o deyim ki, yan tərəfdə son model ev tikmişəm, amma bunu sökməyə əlim gəlmir doğrudan da. Çünki yenə də qeyd edirəm, xatirələr çox, necə deyim, çox xatirələrim var burada. Və hər birinizin evində, bilmirəm, var, qalır, bir zəhmət olmadı kameranı yaxınlaşdır. Belə qədimdir, hər birinizin evində oldu yəqin ki. Bunları heç atmağa əlim gəlmir, anam saxlayıb o dövrdə. Baxın, baxın, nə gözəldir, necə qədimidir. Bir anlıq gedirsən 90-cı illərə. Yəqin hər birinizin evində olub bundan. Mənim anam atmayıb, saxlayıb. Və mənim anam əslində ilk gəlin gəldikdə bura gəlib. Və düzdür, yuxarı mərtəbədə gəlin otağı olub, amma yaşayıblar sırf bu otaqda. Nənəm bax burada qalıb, gəlin bura. Şkafları da dəyişməmişik. Baxın necə balacadır. O vaxtı bax belə olub və burada bir plita var idi və xalça sərərdilər. O vaxtı da belə xalçalar olmurdu. Çox nazik qədimi xalçalar olurdu. Divarlar da xalça olurdu. Belə. Yəqin ki, hər birimizin baba yurdu ilə bağlı, nənə yurdu ilə bağlı xatirələr var. Mənim də belə xatirələrim var. Doğrudan heç sökməyə belə gəlmir. O qədər xatirələrim var burada. Nənəli, babalı günləri. Bu mənim anamın, bax. Mənim anam özü Bakıda yaşayır, amma ilin 3 ayı, 4 ayı gəlib baxma. Mənim anam burada gəlmə olub, burada gəlib. Və ona görə bu bağından vazgeçə bilmir. Bu lobyaları özü əkir, özü biçir, kartoşkaya qədər əkir. Nə qədər Bakıda evdə olsa, Bakıda da yaşasa, amma bir problemim yoxdur. Bütün istər meyvələri olsun, çəliyi, malinası, lobyası, hamısı anam özü əkir. Baxın. Anamın öz əlləri ilə əkir. Biberləri də çək.